martın 26-sı və 27-sində Bakının 6 küçə və prospektinin müəyyən hissələrində təmir işləri aparılacaq. Bu barədə Avtomobil Yolları Dövlət Agentliyi məlumat yayıb. Təmir işləri aparılacaq küçə və prospektlər isə bunlardır. Ziya Bünyadov prospekti, Santral mağazasının qarşısı, Rəşid Behbudov küçəsi, Mərkəzi Bankın qarşısı, Abdülvahad Salamzadə küçəsi, Qələbə dairəsindən tunelin giriş hissəsinə qədər, Yasamal rayonu, Mikail Müşfiq küçəsi, Qurt qapısından İzzət Nəbiyev küçəsinə qədər olan hissə, Tbilisi prospekti yan yol, Pişəvəli küçəsindən 20 Yanvar dairəsinə qədər olan hissə, Köroğlu körpüsünün üstü, Heydər Əliyev prospektindən Mikail Əliyev küçəsi istiqamətində. Aparılacaq təmir işləri ilə əlaqədar qeyd olunan ərazilərdə hərəkətin qismən məhdudlaşdırılması nəzərdə tutulur. Agentlik sürücülərdən aparılacaq təmir işlərinə anlayışla yanaşmalarını, qeyd olunan tarixlərdə həmin ərazilərdə hərəkətdə olarkən diqqətli olmalarını və yol hərəkəti qaydalarına riayət etmələrini xahiş edir.